Ağstafada Zonguldak dinç durmayıp avtomobile tepiş vurup, ele bu tepiş de mübahiseye sebep olup, ama mesele mübahiseyle de bitmeyip güllelenmeyle mübahiseye son koyulup. Ağstafada iki nəfər arasında baş verən mübahisə bir nəfərin güllələnməsi ilə nəticələnib. Məlumata görə, hadisə ötən gün rayonun Dağkəsəmən kəndində baş verib. Əkin sahəsində qonşu olan Dağkəsəmən kənd sakini 55 yaşlı Elşən Poladovla Ağstafa şəhər sakini 35 yaşlı Elçin Qulyev arasında mübahisə yaranıb. Mübahisə sonradan əlbəyaxa davaya çevrilib. Yerə yıxılan Elçin Qulyevin kürəyində olan tüfəng yerə dəyərək açılıb və Elşən Poladovun qoltuqaltı nahiyəsinə dəyib. Elşən Poladov xəstəxanaya yerləşdirilib. Ağstafa mərkəzi rayon xanasından Elşən Poladovun vəziyyətinin normal olduğunu, onun sağ sayıdığın bayır səhətinin didilmiş çırılmış güllə yarası aldığını bildiriblər. Əndə kurat var, biri götdü, bunun üstə gəldi, bura bunun üstə, arayla bu, xırıq gəldi, gələndə tuşaşdılar. Təşəndə, bir təşəndə, bu çəkib elə qaldı, çəkibinin başına vurdu, dəydi. Elçini vurdu? Hə, başına vurdu, buranda, bu belə tutaşmışlar, Elçinin üstə ağızda yıxılandı, bu da bunun üstə dalışda yıxıldılar. Belə dalışda yıxılandı, tüyəni açıldı. Hadisənin təfərrüatları ilə bağlı Ağstafa rayon polis şöbəsində araşdırma aparılır.